Hər vaxtınız xeyir, realdasınız. Bakı Expo mərkəzində 16-cı Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisi, eləcədə 28-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgisi davam edir. Bugün artıq sərginin ikinci günüdür və bu ərazidə müxtəlif məhsullar, texnikalar və startaplar nümayiş olunur. Biz də hazırda həmin startapların olduğu ərazidəyik. Burada müxtəlif startaplar sərgilənir. Gəlin bir-bir onlardan öyrənək startapları barədə. Hər vaxtınız xeyir. Sizin startap nədən ibarətdir? Bizim startapın əsas məqsədi deməli dəqiq əkinçilik sistemidir. Bu nədir? Bu peyklər vasitəsilə deməli arxada gördüyümüz deməli tətbiq vasitəsilə biz peyklər tərəfindən çəkilən şəkilləri analiz edərək sahələrdə o stres yaşanan hissələri müəyyən edə bilirik. Həm vegetativ stres, həm də ki nəmlilik stresi məsafədə müəyyən edə bilirik və artıq fermer tərəfindən o yaşanan stres sahəsini artıq dəqiqliklə həmin o yeri daha təxirə salınmaz addımların görülməsini, yəni itkisini və artıq digər sərfiyyatların qarşısını almaqla fermerə dəstək olmuş oluruq. Yəni artıq aqronom gedib sahədə özü birbaşa bunları təyin etmir, bir texnika vasitəsilə təyin etmək mümkün olur. Bəli, peyklər vasitəsilə artıq biz dəqiqliklə bilirik ki, sahənin hansı hissəsində problem var və artıq aqronom həmin o sahəyə yerində monitoring eləməklə öz tövsiyələrini verərək dəvmanlama və yaxud da əlavə su varmaq lazım olarsa o bütün işləri icra edə bilir. Təşəkkür edirik. Digər startapımız barədə də məlumatları öyrənək. Hətta siz səhv etmirəmsə Texnofest yarışmasına birinci yerə layiq görülmüsünüz. Salam, mən Çingiz Qurbanlı və bizim Vekta SA 101 cihazımız fermerlər üçün və istixanalar üçün, parniklər üçün nəzərdə tutulub. Bəli, bizim cihazımızın üstünləri nədir? Bu təkmilləşmiş bir cihazdır, hansı ki enerjisini günəş panelindən götürür və sahədə və ya parnikdə temperaturu ölçür, nəmliyi ölçür və s. xarakteristik ölçür, ona uyğun idarə edir. Yəni, tam avtomatlaşmış bir cihazdır. Bu cihaz həmçində kompüterə GSM vasitəsində bütün xarakteristikaları ötürə bilər. Yəni, uzaqdan da əslində sahəyə getmədən təyin edir. Avtomatlaşdırmış idarə. Təşəkkür edirəm, uğurlar sizə. Digər maraqlı bir startapı da göstərmək istəyirik. Bu, rəngli baramalardır. Adətən barama istehsal olunanda ağ rəngdə olur və daha sonradan bu rənglənir. Ancaq yeni texnologiya vasitəsilə artıq birbaşa rəngli baramalar və ipək əldə etmək mümkün olur. Zəhmət olmasa bizə daha ətraflı məlumat verir. Sizin də qeyd etdiyiniz kimi, normalda baramalardan ağ ipək çıxır. Biz onların genetikasını dəyişərək, bu da döllənmə üsulu vasitəsilə həyata keçir. Dəyişərək onlardan birbaşa rəngli ipək əldə edirik. Bunlar üstünlükləri soruşsa isə ağ ipəyi kimyəvi üsulla rənglidirlər və buna görə də onların ömrü, yəni rəngin özündə saxlaması daha qısa müddətli olur. Amma təbii halda baramalardan rəngli ipək çıxan zaman onların ömrü daha uzun ömürlü ola bilir. Həmçinin istehsal daha tez olduğundan daha tez bir şəkildə qazanc əldə etmək olur. Hal-hazırda universitetimizdə sarı və açıq yaşlı rənglərini ala bilmişik. Növbəti tədqiqatlarda isə qırmızı, yaşıl və mavi və s. kimi rənglər almağı hədəfləmişik. Bu uzun başa gəlirmi? Yəni prosedur əvvəlkindən daha mı çətindir mürəkkəbdə, yoxsa əksinə? Hal-hazırda ilk proseslər elədiyimizdə, yəni genetikası dəyişdiyimdən nisbətən daha uzun prosesdir. Amma gələcək zamanlarda onu daha da qısa eləmək barəsində tədqiqatlara başlayacaq. Neçə müddətə başa gəlir bu? Eynidir, yoxsa daha uzun ola bilər? Daha uzun ola bilər. Təşəkkür edirik. Biz hazırda Bakı Expo mərkəzdə kənd təsərrüfatı sərgisində olan startaplardan bəzilərini sizlərə çəkib göstərdik və qarşıdakı saatlarda müxtəlif texnikalar barədə də ərazidən məlumatları ötürməyə davam edəcəyik. Odur ki, gözünüz realda olsun.